Mayın 3-ü axşam saatlarında Ermənistan silahlı qüvərlərinin bölmələri Dövlət Sərhədinin Başarkəçər rayonunun Yuxarı Zoğallı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zivel yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan ataşatub. Müdafiə Nazirliyi nən verilən məlumata görə ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Həmçinin daha bir məlumatı qeyd edək ki, Dövlət Sərhəd Xidməti Ermənistan tərəfinin yalan məlumatını ifşa edib. Belə ki, mayın 28-də Ermənistan mətbuatında Azərbaycan-Ermənistan dövlət sərhədində güya Azərbaycan tərəfinin atəşkəs pozması nəticəsində Ermənistan silahlı qovullarının bir hərbi qulluqçusunun ağır yaralanması barədə məlumatlar yayılıb. Bununla əlaqədar rəsmi olaraq bildiririk ki, bu məlumatlar həqiqətə uyğun deyil və reallığı əks etdirmir. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat verib. Qeyd olunub ki, Ermənistan hərbi qulluqçusunun yaralandığı ərazinin, yəni Ermənistan Respublikasının Sünik vilayətinin Nerqin, Antqənd e, qarşısında dövlət sərhədinin müdafiəsi və mühafizəsini həyata keçirən bölmələrimiz tərəfindən həmin gün ərzində Ermənistan Respublikası ərazisi istiqamətində ümmiyatla atəş açılmayıb. Ən zamanda bölmələrimiz tərəfindən həyata keçirilən müşahidələrin nəticəsində Ermənistan Silahlı Qüvələrinin bölməsinin dislokasiya yerində hərbiçilərin içkili vəziyyətdə intizamsızlıq etmələri saat 17:00 radələrində isə çadırın içərisində bir ədəd 8 dəqiqə sonra saat 10:45-də isə daha iki ədəd atəş səslərinin eşidilməsi, bir qədər sonra isə xərəkdə bir nəfərin çadırdan çıxarılaraq təhrik edilməsi qeyd olunub. Həmin vaxt həyata keçirilən müşahidə foto, video və digər materialların təhlili Hadisənin Ermənistan hərbiçilərinin öz aralarında baş verdiyini göstərir. Ermənistan tərəfinə bu cür təhribat xarakterli sübutları əlataraq silahlı qüvələrində ölümlə nəticələnən insamsızlıq hadisələrini gizlətməyə əvəzinə ictimaiyyətə doğru məlumat verməyi tövsiyə edirik deyə Dövlət Sərarət Xidməti məlumat yayib.